Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Maaşlarla bağlı vacib açıqlama, noyabr ayının 1-nə dək. Ölkədə minimum əmək haqqının saatlıq minimum əmək haqqı ilə əvəzlənməsi ilə bağlı təkliflər hazırlanır. Bəs saatlıq əmək haqqı nə qədər olmalıdır və kimlərə aid edilə bilər? Yeni Sabah az xəbər verir ki, bu barədə Vətəndaşların Əmək Hüquqlarını Müdafiə Liqasının rəhbəri Sahib Məmmədov bildirib ki, minimum əmək haqqı Avropa ölkələrində tətbiq olunan növ olsa da, ölkəmizdə bunu saat hesabına böldükdə çox kiçik rəqəm alınır ki, həmin ölkələrlə müqayisədə çox azdır. İxtisası olmayan bir işçi gündə 8, həftədə 40, ayda 167 saat işləyirsə, bizdə ona 345 manatdan aşağı əmək haqqı vermək olmaz. Bu rəqəmi saatlara böləndə 2 manat bir neçə qəpik alınır. Bu hesab Şərqi və Qərbi Avropa ölkələrində fərqlidir. Elə ölkələr var ki, maaş məbləği təxminən bizə yaxındır. Sahib Məmmədov bildirib ki, saatlıq əmək haqqı minimum əmək haqqı hesabına formalaşdığı üçün bu məsələ tənzimlənməli, minimum əmək haqqı artırılmalıdır. Bu sistem iqtisadi və sosial şərait nəzərə alınmaqla qanunvericiliklə ixtisassız əməyə və xidmətə görə aylıq əmək haqqının ən aşağı səviyyəsini müəyyən edən sosial normativdir. Bəzən çaşqınlıq yaranır ki, saatlıq əmək haqqı sisteminə keçməklə bütün maaşlar saatla hesablanacaq. Bu səhv düşüncədir. Həmin sistem yalnız minimum əmək haqqı üçün nəzərdə tutulub. Minimum əmək haqqı saatla hesablanarsa, hər saata uyğun olaraq normadan az maaş verilə bilməz. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən minimum əmək haqqının artırılması ilə bağlı təkliflərin noyabrın 1-nə dək təqdim olunması nəzərdə tutulub. Azərbaycanda bu şəxslərə taksi fəaliyyəti qadağan ediləcək. Qanunvericiliyə edilmiş dəyişikliyə görə ümumi istifadədə olan avtomobil nəqliyyatı ilə ölkə daxili sərnişin və yük daşımalarını yerinə yetirən sürücülər peşə fəaliyyətinə və davranışına, habelə iş və istirahət rejiminin xüsusiyyətlərinə, taksi minik avtomobillərinin sürücüləri isə etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən aktlara dair xüsusi hazırlıq keçməlidir. Xüsusi hazırlığın nəticələrinin qiymətləndirilməsi Dövlət İmtahan Mərkəzi tərəfindən həyata keçiriləcək. Bəs imtahandan keçməyən taksi sürücülərinin aqibəti necə olacaq? Mövzu ilə bağlı Sferaz-a danışan nəqliyyat eksperti Elməddin Muradlı bildirib ki, imtahandan kəsilən sürücülər taksi sürücüsü kimi fəaliyyət göstərə bilməyəcəklər. Necə ki, qəbul imtahanlarından kəsildikdə ali təhsil müəssisələrinə qəbul ola bilmirik. Bu proses də onun kimidir. İmtahan yalnız sürücülük peşəsinə xas olan suallardan ibarətdir. Onların gündəlik iş prosesi, dil bilikləri, vətəndaşlarla ünsiyyət mədəniyyəti kimi sərnişin daşıma fəaliyyətində vacib elementlər burada öz əksini tapacaq. Suallar olduqca sadədir. Bu sualları cavablaya bilməyən insanların taksi sürücüsü olaraq fəaliyyət göstərməsi təhlükəlidir. Öz canımız və yaxud ailə üzvlərimizi belə sürücülərə əmanət edə bilmərik. Ekspert qeyd edib ki, 5 günlük təlimlərdən sonra imtahanlar təşkil olunacaq. Bu imtahanları uğurla başa vuran şəxslərə sertifikatlar təqdim olunacaq. Sertifikatı olmayan şəxslərin sürücü kimi fəaliyyət göstərməsi qadağan olunacaq. Taksi buraxılış kartının və fərqlənmə nişanının verilməsi üçün sertifikat mütləq olmalıdır. İmtahandan kəsilən şəxslər üçün amma yenidən imtahan vermək üçün şərait yaradılacaq. Onlar ikinci və üçüncü cəhd imtahanlarında sertifikat almaq üçün iştirak edə biləcəklər. İrəvan Bakının nəhəng strateji layihəsinə göz dikib, Ermənistan Azərbaycanın tam nəzarətinə keçir. Paşinyan hakimiyyəti ABŞ və Qərbin təzyiqləri sayəsində rəsmi Bakını Ermənistanın Azərbaycan və Avropa Birliyinin ortaq yaşıl enerji layihəsinə qatılmasını razı sala biləcəyinə hələ də ümid bəsləyir. Ancaq rəsmi Bakı prinsipialdır. Əgər Azərbaycanın 5 şərti əsasında yekun sülh sazişi imzalanmazsa, Ermənistan növbəti dəfə nəhəng regional layihələri kənardan müşahidə edən tərəf kimi qalacaq. Cənubi Qafqazda sülh prosesi intensivləmiş kimi görünür. Hər halda Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin məzmunu üzrə təkliflərin mübadiləsi intensiv şəkildə davam edir. Halbuki bir müddət öncəyə qədər bu prosesdə müəyyən durğunluq müşahidə olunurdu.
Ermənistan xarici himayədarlarının təlimatları ilə Azərbaycanla yekun sülh sazişinin müzakirəsindən yayınmağa çalışırdı. Və bu baxımdan regional sülh masasında müəyyən irəliləyişlərin olması, Cənubi Qafqazda sabitliyin, əmin-əmanlığın təmin olunacağına kifayət qədər ciddi ümidlər yaradır. Onu da qeyd etmək lazımdır ki, regional sülh prosesinin durğunluq dövründən çıxarılması ilk növbədə Azərbaycanın prinsipial mövqeyindən qaynaqlanır. Çünki Ermənistanın xarici havadarları bu prosesi əngəlləməklə Cənubi Qafqazda öz geopolitik maraqlarını təmin etmək üçün münbit şərait yaratmağa cəhd göstərirdilər. Yəni, bəzi qərb siyasi dairələri Cənubi Qafqaza yerləşmək üçün regional sülh prosesini nəzarətə almağı hədəfləyirdilər. Və bununla da Azərbaycan-Ermənistan sülh danışıqlarını öz geopolitik maraqlarının girovuna çevirməyi planlaşdırırdılar. Ancaq ABŞ, Avropa Birliyi və Fransanın bu cəhdləri iflasa uğradıldı. Belə ki, rəsmi Bakı bu beynəlxalq üçlüyün regional sülh prosesinə müdaxilə imkanlarını və mexanizmlərini tamamilə blokladı. Azərbaycanın bu sonada erməni separatizmini və terrorizmini tamamilə sıradan çıxartmasından sonra ABŞ, Avropa Birliyi və Fransa demək olar ki, oyundan kənar vəziyyətə düşmüş oldu. Və bu, birmənalı şəkildə rəsmi İrəvanın da mövqeyinə təsir göstərdi. Məsələ ondadır ki, Paşinyan hakimiyyəti yekun sülh sazişinin imzalanması gecikdikcə, bundan ən çox itirən tərəfin məhz Ermənistan olacağını anladı. Xüsusilə də ABŞ və Avropa Birliyinin Ermənistana vədlərdən başqa heç nə verməməsi rəsmi İrəvanın yaxınlaşan daha böyük təhlükələrdən duyuq düşməsini təmin etdi. Çünki maliyyə-iqtisadi problemləri olan Ermənistanın blokada şəraitindən çıxma şansı indiki situasiyada reallıqdan çox-çox uzaqlaşmış kimi görünür. Yeganə çıxış yolu Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşdırılmasına bağlıdır. Və bu isə ilk növbədə Ermənistanın ən qısa zamanda Azərbaycanla yekun sülh sazişini imzalamasından keçir. Bəzi məlumatlara görə Paşinyan hakimiyyəti hətta Azərbaycanla növbəti savaş olmasa belə Ermənistanın tədricən dağılma mərhələsinə girəcəyinə artıq əmin olub. Hər halda mövcud blokada şəraitində xarici maliyyə qaynaqlarından borclanmaqla Ermənistanın uzun müddət davam gətirə bilməyəcəyini Paşinyan hakimiyyəti də anlayır. Ən qısa zamanda yekun sülh sazişinin imzalanması üçün tələsir. Və bununla da ilk növbədə Türk İttifaqı ilə iqtisadi-ticari münasibətlər qurmaqla Ermənistanın sosial-iqtisadi çöküşünün qarşısını almağa çalışır. Son məlumatlara görə Azərbaycan və Ermənistanın siyasi rəhbərliklərinin mövqeyi yekun sülh sazişinin məzmunu üzərində ciddi şəkildə yaxınlaşmağa başlayıb. Rəsmi İrəvan həmin sənədin böyük ölçüdə razılaşdırıldığını iddia edir. Azərbaycanın rəsmi dairələri isə sülh müzakirələrində müəyyən irəliləyişlərin olduğunu qətiyyən inkar etmirlər. Bu isə o deməkdir ki, rəsmi Bakının israr etdiyi iki tərəfli və birbaşa müzakirə formatı artıq öz effektini göstərməyə başlayıb. Ancaq rəsmi İrəvan Cənubi Qafqazda davamlı sülhə nail olmaq və Ermənistanı gələcək təhlükələrdən xilas etmək üçün daha cəsarətli və konkret addımlar da atmalıdır. Belə ki, Ermənistan konstitusiyasındakı bəzi müddəalar regional sülhə birbaşa təhdiddir. Çünki Ermənistan konstitusiyasında Azərbaycana qarşı açıq ərazi iddiaları mövcuddur. Ona görə də hətta rəsmi İrəvan Azərbaycanla yekun sülh sazişini imzalasa belə, bu önəmli məqam Ermənistan üçün davamlı sülh vəd etmir. Belə anlaşılır ki, Paşinyan hakimiyyəti yalnız Azərbaycanla sülh sazişinin imzalanması deyil, həm də Ermənistan konstitusiyasındakı savaş səbəbi olan müddəaların dəyişdirilməsi barədə də düşünməlidir. Rəsmi İrəvan Ermənistanda konstitusiya islahatları aparmaq niyyətinin olduğu barədə mesajlar verməyə başlayıb. Ancaq Ermənistanda kilsə qiyamının hələ davam etdiyi bir şəraitdə Paşinyan hakimiyyətinin bunu cəsarət edib etməyəcəyi hələlik müəmmalı qalmaqdadır. Halbuki bu problemin həllinin gecikdirilməsi ilk növbədə Ermənistanın iqtisadi maraqlarına ağır zərbə vura bilər. Belə ki, Ermənistan Azərbaycan və Türkiyə ilə münasibətlərini ən qısa zamanda normallaşdırmasa, mövcud ziddiyyətli problemləri tam həll etməsə, yenə də önəmli regional iqtisadi layihələrdən kənarda qalacaq. Hər halda, rəsmi Bakı Azərbaycana ərazi iddialarını saxlayan Ermənistana regional layihələrdə iştirak edərək, maliyyə-iqtisadi sahədə güclənmək şansı tanımaz. Və rəsmi İrəvan Azərbaycana təzyiq mexanizmləri olmayan qərbə güvənmək əvəzinə məhz bu məsələ üzərində düşünsən, Ermənistan daha çox mənfəət əldə edə bilər. Onu da qeyd etmək lazımdır ki, Paşinyan hakimiyyəti Azərbaycanın son regional enerji layihələrinə gözünü dikib. Belə ki, rəsmi İrəvan Azərbaycanın Avropa Birliyi ilə imzaladığı enerji təhlükəsizliyi üzrə tərəfdaşlıq sazişindən faydalanmaq niyyətinə düşüb.
Xüsusilə də Paşinyan hakimiyyəti rəsmi Bakının yaşıl enerji layihəsində Ermənistanın iştirakinə nail olmağa can atır və bu məqsədlə Avropa Birliyinin dəstəyinə ümid bəsləyir. Ancaq Avropa Birliyinin bu məsələdə Ermənistana yardım edə biləcəyi o qədər də inandırıcı görünmür. Çünki rəsmi İrəvan bu nəhəng enerji layihəsindən faydalanmaq niyyətində ciddidirsə, onda ilk növbədə vaxt itirmədən Azərbaycanın irəli sürdüyü 5 baza prinsipi əsasında yekun sülh sazişinin imzalanmasına nail olmalıdır. Əks halda, rəsmi Bakı buna qədər olan regional layihələrdə olduğu kimi, bu dəfə də Ermənistana Azərbaycanın növbəti nəhəng layihəsinin icrasını yalnız kənardan müşahidə etmək şansı tanıya bilər.